Bax Əcəmidə. Çox adam bilmir ki, məşhur türk mağazası Paulda outlet var. Bütün Bakını fırlan, axırda gəl o köynəyi Əcəmidə tap. Bütün məhsulları 70-80% endirmə qoyublar. O qaqaşa desəm ki, sən 75 manat verdiyin məhsul indi 18 manat dəli olacaq. Bax pencəklərin sayı hesabı yoxdur burada, fikir ver. Paulun orijinal pencəkləridir. Əvvəl 275-ə satılıb, hazırda 75 manatdır. Bax burada Paulun yay şalvarları var. 140 manata satılıb bax bu şalvarlar. Hamısına 30 manat qoyublar. Paulun orijinal ayaqqabısıdır. Üzərində barkodu var. Deyir dəridir. 295 manata satıblar, amma indi 75 manatdır. Tək qiymət qoyublar. Bax Paulun böyük bədən köynəkləri 18 manata düşüb. 75-dən düşüb 20-yə. Bax bax bax. Material da qəşəngdir. 120 manat bu şalvara verən olub vaxtilə. Amma indi 30 manatdır. Kətan pambıq tərkiblidir, astarsızdır. Yayda geyinəndə adamı tərlətməz yəqin ki. Nazikdir, çox qəşəngdir da bu. 275-dən düşüb 75-ə. Siz ziyana işləyirsiniz onda. Bunun rənginə bax. Görün qəşəng rəngi var. Bu məhsulu satıblar 75 manata. 18 manata düşüb indi. İnsafən, vicdanən buna 18 manat verməyə dəyər dəyməz. Dostlar, kanalıma abunə olmağı və bol-bol şərhlər yazmağı unutmayın. İzlədiyinizə görə təşəkkürlər.